Birinci, burada baxan tamaşıçılar, mən rəylərdə görürəm ki, hər kəs danışırlar ki, hər şey bilən Allahdır, Allahın işinə qarışma. Bəli, hər şey bilən yaradan Allahdır, amma Allahın işinə qarışmıyor. Sadəcə olaraq, insanlar bir şey anlamalıdır. Biz danışırıqsa, yaşayırıqsa, Allahın izi ilə danışırıq. Bunu ekstra sensliyi də qoyaq kənara. Hisslərimi, gördüyü şeyləri mən dəfələrlə keçən illərdə deyib analiz eləmişəm və 2013-dən demişdim, 2022-ci ildə başlayan dünya savaşları, Qarabağ savaş, fəlakətlər, onlardan ikisi baş verdi artıq. İndi də mən 2022-ci il dünya savaşa gedişat alaraq demişdim və o il gəlib çatıbdı. Bugünkü gün çox ekstrasenslər bunları danışır, amma o ekstrasenslər o vaxtdan da danışmırdı. Bugün bunu deməyə çox adamlar nədənsə can atırlar. Ev yoxdur, onlar da olsun. Amma əziz dostlarımız, bugünkü gün hər hansı bir vəziyyətə baxıb danışan ekstrasenslərin yanına birinci sizə bunu deyirəm. İnanaraq qeydərək bir pulları oza tökməyin. Demirəm, gəl mənim qəbul, mənə də bir. Lazım deyil, gəlməyin. Sadəcə mən proqnozları verirəm. Qaldı ki, proqnozlara bu il üzü gülən ölümləri olan ili demişdim. Söhbət həm dünyada, həm Azərbaycandan gedir. Çünki dünyada baş verən proseslər Azərbaycanın da az da olsa təsir edirlər. Qaldı ki, əziz dostlarımız, dünyada bu il baş verəcək hisslərimiz, analizlərimiz bunu deyir. Gəl analizlərimiz deyir. Çünki bir panedol, o kürəsəlçi danışanda bunlar başlayırlar o adə, amma ekstrasens adı olanda başlayırlar döşəməyə pis şeylər. Gəl ekstrasens deyib qoyaq kənara, hadi bir analiz edən bir adam olaraq qulaq asın. Olmasa, dedim, olmuyor. Ne var ki burada? Agresiyayla dolu, bunu mən başqa kanallarda dəfələrlə demişəm. Kanal üçün müsahibədə də bunu bir keçən həftə demişəm, təkrar edirəm. Agresiyayla dolu, üzdə gülən, altında ölümlər olan bir yol olacaq. Buna nə deyirlər? Bir evdə həm ölü, həm də toy kimi bir şey. Məsəl üçün, zombiləşən, agresiyayla dolu, agresiyadan o qədər insanlar zombiləşmiş, gizlənmiş, dələlənmiş bir hala gələcək ki, bir çoxlar. Bu il həddindən artıq agresiya, əsəb, psix dərəcədə gərginləşən bir il olacağını düşünürəm. Ölkələrin daxilində çoxlu mitinglər olacağını hiss edirəm, görürəm. Bütün ölkələr dünyanı qarışdıran mitinglər hal-hazırda bunu öcə görmək üzrədir. Sadəcə dedikləri təkrar edirəm, vaxtı ilə dediyi proqnozları bu illərə aid olan təkrar edirəm. Bugünə baxıb demirəm bəzilər kimi, təkrar edirəm. Və təbii fəlakət keçən ili adlandırmışdım və illəri belə olacaq deyə demişdim. Bu ili görüb təbii fəlakətlər olacağı deməyə nə var ki? Sadəcə olaraq dediyi proqnozları təkrar edirəm. Təbii fəlakətlər həddindən artıq canları aparacaq dünyada, şəhərləri dağıdacaq, sular, tsunamilər, sellər, küləklər. Bunu mən keçən ilin proqnozunda demişdim və bu il bu illərdən sonra olacaq deyə təkrar edirəm. Dünya savaşına heç il belə qalmayıb. O qədər sakit, üzü gülərli bir il başlayacaq, ələ göstərəcək. Amma görəcəksiniz, mitinglər, terrorlar, büyük bir liderlərin türmələri basmalar, sui-qəsdlər və əsasən də büyük təbii fəlakətlər. Koronavirusda biz belə başını bu işlərə qarışa-qarışa öz işini davam edəcək, ölümlərə aparacaq. Dünya mason siyasəti bunu edir. Bunu edən Allah deyil. Biz Allahın işinə qarışma deyirlər. Bunu Allah etmir. Gözəl Allah bizi yaradıb ölmək üçün yox. Ölürsə, o bizi idarə edən cini, şeytani qüvvələr yoxdur mu? O mason qüvvələr dünya idarə edən. O çox pullular. Əgər Allah öldürürsə, onları öldürsün. Bizim qara cəmatın günahı nədir ki? Adi uşaqlar, mələklər gedir dünyadan. Bu sadəcə eləyən şeytani qüvvələr, masonlardır. O, bu ildən başlayaraq, uje gələn ilə qədər. Yenə də deyirəm, bugün mənim dedikləri təkrarlayan, özlərindən orada Deo Moskvadakı bizim ekstrasens, keçən il savaş ilə adlandırmışdı, amma nədənsə keçən il savaş olmadı, sakit oldu. Amma mən keçən il fəlakət eləmdim. Yenə deyir ki, fəlakət ilə gəzdiyir. Deyir, dolar qalxacaq.
Mən başa sala bilmirəm. Dollar Türkiyədə olan, dünyada olan prosesə görə bunu baxıb deməyə nə var ki, mənim rəhmətlik nənəm də bunu deyə bilər. Onu pisləmək kimi çıxmasın. Prosta insanlar bir təbəqə kimi çox özünü reklama qoyursa, onun meyilliyi göstərdiyi üçün bu kimi özünü reklam çox verən adamlara çox fikir verərək edib pul verməsi düzgün hesab eləmirəm. Ona görə də bir ekstrasensiya çıxıb, indi gic-gic danışır orada, nə bilim o gündə, nə bilim, nəsə də ad çəkməsin. Bayram Nurlu? Yox, Bayram Nurlu o ekstrasens deyil, o kolondu heç. Nəsə ad çəkmək istəmirəm də, ondan biraz başqa bir müsahibədə danışacağım ətraflı. O da nəsə, bilsən, reklama o qədər pul basırlar ki, millət də reklam çox kim eləyirsə, ona gedir, inanır, pul verir, aa, bu çox belə danışdı. Onun əgər bacaransa versin proqnozları da. Versin də, indi deyəcək ki, Ukraynanın Rusiya savaşı olacaq, bunu hər kəs bilir. Mən bunu 2013-cü ildən deyirəm, 2020-ci ildə xəstəliklər, təbii fəlakətlər, savaşlar başlayacaq deyə. Bunu ağılı şuuru olan hər kəs 2013-cü ilin həyat balajeniyada, həyat vəziyyətinə, yaşam tərzinə geriyə qayıdaraq YouTube-dan, bəzi verilişlərdən baxanda o vaxtında görülürdü ki, belə sübhətlər, problemlər yox idi. Necə olur ki, sən bugün problemi görürsən, bugün ondan danışırsan. Mən o ildən bu ilə barədə, bu illər barədə demişdim. Yəni, bir də ki, yaxınlaşdıqca o vəziyyətə təkrar edirəm, millətə xatırladıram ki, mən bunlar vaxtı ilə demişdim. Nəsə, əziz dostlarım, aqresiya zombi dolu, mitinglərlə dolu, ölümlərlə, üzü gülən ölümlər, hər kəs diskotek, azad, istirahat, ort belə bir keyf göstərərək, amma batbolunu gedən ölümlər, aqresiya, büyük təbii fəlakətlər, suiqəstlər, terrorlarla dolu bir il olduğunu, sadəcə millətin başı şovlara gic-gic efirlərdə gedən proseslərə, sosial şəbəkədə özünü at oynadan belə gic-gic və şeylərə başı qarışdığı üçün ətrafda gedən belə şeylərdən başa çıxa bilmək biraz çətindir və çətindir daha doğru da olan bir ilə doğru gedirik. Allah aqresiya dolu, terrorlarla, suiqəstlərlə, mitinglərlə dolu bir ildən Azərbaycanı qorusun, Azərbaycanlıları qorusun, Türk dünyasını qorusun. Azərbaycan üçün o qədər böyük bir fəsadlar olmayacaq o barədə. Amma azından çoxundan dünyada gedən proseslərdən hər bir ölkəyə pay düşəcək. Əsas dünyadan gedirsə.